Salam əziz dostlar. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşəbbüsü ilə mən oxudum, sən də oxu layihəsi çərçivəsində növbəti nağıl saatına başlayırıq. Bugün mən sizə tülkü və kəklik nağılını oxuyacağam. Bir gün kəklik uçub bir budağa qondu. O yana, bu yana baxdı, gördü ovçu yoxdur. Lap arxayın olub bəhtdən oxumağa başladı. Elə bu vaxt bir tülkü də bərk acımışdı. Yıxıla-yıxıla yolla gedirdi. Kəkliyi görəndə ağzının suyu axdı. Öz-özünə dedi, nə olaydı, o kəklik əlimə düşəydi, yeyəydim, dizlərimə taqət gələydi. Tülkü yavaş-yavaş kəkliyin bir neçə addımlığına gəlib dedi, ay gözəl kəklik, sən ki bu qədər çox oxuyursan, bəs səsin batmır? Kəklik cavab verdi. Həmişə oxumuram, yatıram, dincəlirəm, gəzirəm, keyfim gələndə də oxuyuram. Tülkü dedi, heyf ki yatırsan, o gözəl tüklərin toza, torpağa bulaşır. Kəklik dedi, yerə uzanmıram ki tüklərim toz torpağa bulaşa. Tülkü dedi, onda necə yatdığını göstər, baxım görüm doğru deyirsən. Kəklik gözlərini bərk-bərk yumdu. Tülkü sıçrayıb kəkliyi tutdu. Kəklik aldandığını başa düşüb dedi, ay tülkü baba, sən ki belə cəld of tutursan, de görüm onu yiyəndə özünə afərin deyirsənmi? Tülkü dedi, həlbəttə deyirəm. Kəklik dedi, indiki elədir, onda bir afərin de görüm. Tülkü ağzını açıb, afərin deyən kimi, Kəklik onun ağzından çıxdı və bir uca budağa qonub dedi. Tülkü baba, sənə axmaq deyərlər, mənə afərin.